Deməli, DSK'da bir məzəli bir hadisə baş verirdi. Dövlət Sərhəd Xidmətində söhbət kimdən gedir, deyəcəm sizə. Bax, bu generaldan gedir. Dövlət Sərhəd Xidmətində kadrlar baş idarə nə bilim nədir? Demək, Ayaz Hüseynovdur. Baxın, əziz vətənim, Ayaz Hüseynov. Bax, söhbət bu generaldan gedir. Dövlət Sərhəd Xidmətində söhbət bu generaldan gedir. Bax, bu generaldan. Gəlin görək bu general neyniyib və bu general hansı vəzifədədir. Baxın. Baxın əzəmə. Ayazdır adı Ayaz. General Mayor Ayaz. Bilmiyorum indi bəlkə general leytenant alıb almayıb. Bilmiyorum indi hər halda alsaydı yazarlar alıb. Deməli də eləmədən bu general neyniyibdir? Gəlin baxaq. Bu general neyniyib? Baxaq mı baxaq? Bu Dövlət Sərhəd Xidmətinin general mayoru Ayaz Hüseynovdur. Dövlət Sərhəd Xidmətinin kadrlar baş idarəsinin rəisidir. Elçin Quliyev 2-3 gün bundan qabaq həmişəki kimi səhər tezdən idarəyə gəlibdir və o bəzən idman zalına düşür, idmana da gedir. Elçin Quliyev yarım saat, 1 saat tez gəlir nazirliyə, idmana da gedir. Elçin Quliyev səhər tezdən idarəyə gələn kimi düşüb idarəni gəzməyə. Zatən saat 7:30 radələrində gəzməyə başlayıbdı. Həmin vaxtda idarə işçilərinin demək olar ki, əksəriyyəti işə gəlmir də. Saat 8-də iş başlayır. Bu da 7:30-a qədər gəzintisini bitiribdi. Yarım saat. Yəni o yarım saatdan sonra yavaş yavaş başlayır, 8-də gəlir. Çoxsu lotopotlar gecikir işə. Deməli iş 8-də başlayır, 7:30-da gəzirmiş idarəni Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev. DSK rəisi kadrlar baş idarəsinin yanından keçəndə görüb ki, generalın otağından səs gəlir. Elə bir kimsə otaqda dalaşır. Belə bir səs eşidib də, yavaşca səs eşidib. Deyir, bu heç kim, bütün otaqlar boşdur, burada niyə səs gəlir? Nəsə otağı qəfil açıb girəndə görüb ki, general mayor Ayaz Hüseynov DSK-nın kadrlar idarəsinin işçisi, hərbi qulluqçusu olan Nigar adlı qadınla sevişir. Hətta müəyyən bədəninin bir hissəsi soyunulmuş vəziyyətdədir. Elçin Quliyev bunu görən kimi daxil olur otağa. Girir otağa, indi yaxalayıb da girir otağa. Generala bildirir ki, Ayaz müəllim, burada elə şey etməyin. Gedin, qırağda nə işiniz varsa görün, burada etməyin belə işlər. Çünki Elçin Quliyev də elə bu səviyyənin, bu yolun yolçusudur. Ona görə onun üçün adi haldır. Elə edin ki, idarədəkilər bilməsin, bir də belə şey eləməyin, ancaq işinizi qırağda görün. General adamsan, sənin vaxtın yoxdurmu, imkanın yoxdurmu? Get başqa yerdə sevişin, belə deyibdir. Elçin Quliyev otaqdan başını yelləyərək çıxıbdır. Deməli, sonra Dövlət Sərhəd Xidmətindən bu keçən il general aldı ha, 2 milyon pul vermişdi, general aldı baba, 2 milyon. Bu var ha, bu general alan. 2 milyon vermişdi, yadınızdadır da. DTK-dan Permodan. Deməli, buna xəbərdarlıq eləyirəm ki, mən 3 gün Natikdir adı, Natik. Üç Natik, sənin 3 oğlun var ha. Növbəti efirdə DTK polisdə və DSK-da işləyən oğlanlarının şəkillərini efirə qoyacağam və onların materiallarını verəcəm. Hansı cinayətlərdə əli var? Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, həmən bu general da tanıyırsınız şəkili. Bu general. General aldı ha. Bu əvvəlki şəkildir. General aldı artıq. 2 milyon pul verib general almağa. İlham Əliyevə.